Suallara keçməzdən, zənglərə keçməzdən əvvəl beynəlxalq aləmdə diktator rejimlərinin sayı bu günlər daha biri azaldı və 30 illik diktator rejimdən sonra Sudan'da vəziyyət dəyişdi, çevriliş yolu ilə dəyişdi, hərbi çevriliş yolu dəyişdi, lakin dəyişdi. Bu sizə nə deyir? Çox sağ olun Sevinç xanım. Əvvəla diktatorlar çox böyük sürətlə domino effekti ilə gedirlər. Sudandan əvvəl demək olar ki, Sudan da Afrikanın böyük ölkələrindən biridir. Ondan əvvəl Əl-Cəzairdə Butoflika 20 illik prezident uzaqlaşdırılmışdı hakimiyyətdən. Hal-hazırda da orada daha dərin demokratik islahatlar üçün mübarizə davam edir. Hələ də Əl-Cəzairdə insanlar küçələrdədir. Sudanda isə bir inqilab olub. Bunu açıq deyək. Baxın, bu gün baxıram Azərbaycan hökumətinin bütün informasiya resursları xüsusi təlimatla hamısı Sudanda inqilab yox, Sudanda hərbi çevriliş olub təqdimatı verirlər və hətta öz aləmlərində Əli Kərimli də güya ifşa ediblər ki, Əli Kərimli çevrilişləri müdafiə edir. İnqilab demirlər, ha, çevrilişləri müdafiə edir. Sudanda hakimiyyət dəyişikliyini müdafiə eləmişəm, əlbəttə müdafiə eləməliyəm. Bəs nə olmalıdır? Əlbəşirin tərəfində olmalıyam, onda mənim sizlə nə fərqim olar ki? Onu siz olun da Əlbəşirin yanında. Siz Əlbəşiri başa düşərsiz. 30 illik hakimiyyəti siz başa düşərsiz. Siz ona azarkeşlik eləyərsiz. Siz onun yıxılmasını öz faciəniz kimi qəbul eləyə bilərsiz. Mən əlbəttə belə bir qan içən diktatorun devrilməsini müsbət qiymətləndirirəm. Amma bu bir hərbi çevrilişlə deyil. Bunu açıq danışmaq lazımdır. Ötən ilin dekabrından Sudan xalqı meydanlardadır. Özü də Sudanda çox dəhşətli repressiyalar var. Yəni Azərbaycan belə bir sıra ölçülərə görə Sudandan hələ yaxşı yer sayılır. Belə müqayisə eləyək də. Məsələn, media azadlığı indeksinə görə Azərbaycan dünyada 163-cü yerdədir. Sudan 172-ci. İndi hesabınızı buna görə götürün. Beləliklə, Sudan 400 siyasi məhbusu olan, bütün siyasi institutların dağıdıldığı, seçkilərin tamamilə formal xarakter daşıdığı, hesabınızı bundan götürün ki, həmin bax bu gün xalqın yekdilliklə qovduğu Ömər Əlbəşir axırıncı seçkiləri 94%-lə qazanıb guya. Belə bir ölkədir. İndi belə bir ölkədə dekabr ayından 4 aydır insanlar küçələrdədirlər. Bu 4 ayda müxtəlif mənbələr 60 da deyənlər var, Euronews 60 rəqəminə istinad edir, CNN 78 nəfərin bu 4 ayda öldürüldüyünü, 3000 nəfərin həbs olunduğunu deyir, amma insanlar küçələrdən yığışmayıblar. Və son anda oranın xüsusi xidmət orqanlarının repressiyalarından müdafiə olunmaq üçün yaxşı gediş ediblər, gedib ordunun qabağında toplanırlar. Ordu necə olsa millətin daxil. Və ordu xalqı müdafiə eləyib. Bax, bunu hər kəs bilməlidir. Ordunun Ömər Əlbəşiri hakimiyyətdən istefaya göndərməsi 4 aylık xalq mübarizəsindən sonra olub. Ordunun seçimi qalmamışdı. Ordu ya avtomatlarını çəkib 10 minlərlə, 100 minlərlə insana güllə atıb orada qətliam törətməli idi. Ya da Ömər Əlbəşirdən əl çəkməli idi. Bir nəfərə görə 10 minlər niyə qırılmalıdır axı? Baxın, Azərbaycan hakimiyyətinin tərəfində güya təbliğat kampaniyası aparan, media, PR kampaniyası aparan insanların təfəkkürünə baxın. Deməli, bunlar hesab eləyirlər ki, baxın görün necə aşağılıq adamlardan söhbət gedir. Bunlar hesab eləyirlər ki, 100 minlərlə insan 4 ay bu qədər adamın öldürülməsinə baxmayaraq meydanlardadır. Ordu o insanları əzib, minləri, on minləri gülləyə düzməliydi ki, Ömər Əlbəşir 30 ildə yox, məsələn 35 il hakimiyyətdə qalsın. Bu məsələnin bir tərəfi, bunu yeri gəlmişkən mən izah elədim ki, bəli, orada baş verən bir inqilabdır. İkincisi, mən bunu niyə görə təqdir eləyirəm? Butoflika'nın Əl-Cəzairdə getməsini, burada bu, deməli dəyişikliyi, Efiopiyada dəyişikliyi, Venezuelada dəyişikliyi, Myanmarda dəyişikliyi, dünyanın hər yerində dəyişikliyi şəxsən niyə görə müdafiə eləyirəm və bunu şad xəbər kimi yazıram? İki mühüm səbəb var, çox uzun qeyd eləməyim. Birincisi, insanlıq adına sevinirəm.
bilirsiniz. O insanlara ki divan tutular, onlar da insandılar da. Və biz demirik ki, bəşəri dəyərlər üçün çarpışırıq. Bəşəri dəyərlər nə deməkdir? Biz özümüzə arzuladığımızı bütün xalqlara arzulamalıyıq. Bütün xalqların seçib seçilmək hüququ olmalıdır. Bütün xalqların azad yaşamaq haqqı olmalıdır. Və mən Sudan xalqı üçün, Efiopiya xalqı üçün sevinirəm. Mən Əlcəzair xalqı üçün sevinirəm. Mən ümidvaram ki, Venezuela'da da problem həllini tapacaq və ona da tapanda sevinəcəm və s. Bu birinci səbəbi. İkinci səbəbi, açığı bu da az əhəmiyyətli deyil. İstəyirəm ki, dünyadakı bu trend bəli davamlı olsun. Dünyadan artıq necə vaxtı ilə o dinozavrlar həyatı tərk elədilər. İndi bu diktaturalar, ailə hakimiyyətləri tərk eləyirlər. O vaxtı iqlim dəyişməsinə görə olmuşdu. İndi də siyasi iqlim dəyişir. Hər kəs anlamalıdır. Ailə hakimiyyətləri, sülalə hakimiyyətləri zamanı keçdi. Diktaturalar zamanı keçdi. Təkcə Afrikada bir il ərzində 5 ölkənin diktaturası yola salındı. İndi artıq demokrat olmaq təkcə Avropanın lüksü deyil, təkcə Avropanın imtiyazı deyil. Bugün artıq Latin Amerika dövlət başçıları yığılışırlar bir araya. Deyirlər ki, biz Maduro kimi bir adamı heç tanımaq da istəmirik. Müxalifətin liderini, Guaidonu tanıyırlar. Heç Avropa öz içində bu qədər radikal demokratik addımı atmayıb. Avropa Birliyi ölkələrinin rəhbərlərinin belə bir addım attığını mən xatırlamıram. Amma Latin Amerikasında artıq deyirlər diktatora yer yoxdur bizim aramızda. Artıq bugün sabah Afrikada da bu vəziyyət yaranacaq. Mən istəyirəm ki, bunu Azərbaycan hakimiyyəti də anlasın. Anlasın ki, artıq diktaturaların, ailə hakimiyyətlərinin, ömürlü hakimiyyətlərinin zamanı keçib iki əllə hakimiyyətdən, kürsüdən yapışmaq lazım deyil. Və ən vacibi, bilirsiniz, bunu açıq deməliyəm mən. Mən qətiyyən Azərbaycan üçün Sudanda olan tipində, hətta Venezuelada olan tipində bir hakimiyyət dəyişikliyi arzulamıram. Bunu da çox açıq şəkildə ifadə edirəm. Niyə görə? Çünki Sudan, həmin o Əlcəzair, heç bir demokratiya təcrübəsi olmayan, indiyə qədər yazıqlar müstəqil olandan bəri bir dəfə demokratiya görməyiblər ki, heç bir demokratik təsisatı olmayan ölkələrdir və orada doğrudan da görünür daha yumşaq keçid mümkün olmur, ona görə də xalqlar klassik inqilab edirlər. Amma Azərbaycan artıq demokratiya təcrübəsi olan ölkədir. Avropa Şurasına üzv olan ölkədir. İki dəfə cümhuriyyət qurmuş və hər iki dəfə cümhuriyyəti xarici amillərin köməyi ilə devrilmiş bir xalqıq biz. Yəni biz özümüz, öz gücümüzə demokratiya qurmuşuq iki dəfə. Amma iki dəfə xarici qüvvələr köməkləşib onu boğublar. Deməli biz demokratiyaya daha hazırıq. Və ona görə də mən Azərbaycan üçün dəyişikliyi arzuluyuram. Amma Ermənistanda baş verən tipində, uzağı Gürcüstanda baş verən tipində demokratik dəyişikliyi arzuluyuram. Amma eyni zamanda bu hadisələrdən istifadə eləyib xalqa və hakimiyyətə də mesaj çatdırıram. Hakimiyyətə ilk növbədə onun mesajını çatdırıram ki, baxın, indi bilirəm ki, İlham Əliyevin ətrafı çalışır onun başını doldursun ki, sərt ol, qəddar ol, tut. Həbs elə, qoy işkəncə versinlər, lazım olsa öldürsünlər, hakimiyyəti zəiflər verirlər, güclər qoruyurlar. Bilirəm ki, belə səslər eşidilir. Mən də açıq hamının qarşısında bu hakimiyyətə mesaj verirəm. Sizdən sərt olanların, sizdən qəddar olanların, sizdən çox həbs eləyənlərin, sizdən çox işkəncə verənlərin taleyinə baxın. Bir ara yaxın şərqin ərəb dünyasının nüfuzlu, Avropada da hətta çox təəssüf ki, etiraf olunan güclü dırnaqarası liderlər var idi. Baxın, görün onlar hardadılar. Hardadılar onların taleyinə baxın. Səddam Hüseyindən başlayaraq Hüsnü Mübarəkdən, Ben Əlidən, Salihdən, Kəddafidən, gəlin bu Teflikiyə, gəlin həmin bu Ömər Əlbəşirə və s. Deməli, bütün o güclü, qəddar liderlər, onlar çox güclü idilər zamanında. Səddam Hüseyin o qədər güclü idi ki, İranla 8 il, İran kifayət qədər güclü bir dövlətdir. İranla 8 il savaş apardı Səddam Hüseyin. Amma sonra nə oldu? Hansı taleyinə bitdi? Bəs o ətrafdakıların taleyinə oldu? Hüsnü Mübarəkin, Salihin, Yəmənin prezidentinin, Ben Əlinin taleyi necə oldu? Kəddafinin taleyi necə oldu? İndi Ömər Əlbəşirin taleyi necə oldu? Baxın, bunların arasında nisbətən ən yaxşı qurtaran kim oldu? Tunisin prezidenti Ben Əli. Onu vaxtında biraz az qan tökəndən sonra yoldaşı deməli apardı, qaçırdı oradan. Bugün də xaricdə yaşayırlar. Deməli, Ben Əli nisbətən tez qurtuldu bu işdə. Niyə görə? Az qan tökdü. Baxın, kim çox qan töküpsə,
o qədər çox ödüyüb bədəlini. Və heç kim də bu gün həvəslənməsin ki, bu qan tökən diktatorlardan bu gün dünyada ikisi qalıb hələlik. Onlar hələ oturublar kürsülərində. Bəşər Əsədlə Madura. Heç kimə bu təsəlli olmasın. Kimsə Əsəd kimi, Madura kimi hakimiyyət arzuluyorsa, o adamlar siyasətçi deyirlər. Artıq mən ona qiymət vermək istəmirəm. Bütün əzizlərini itiriblər. Ölkə xarabalığa çevrilib, milyonlarla insan bədbaxt olub, dövlət dağılıb, özləri düşmən əhatəsində hiss edirlər. Xalqlarının nifrətini qazanıblar, bəşəriyyətin nifrətini qazanıblar və sizə əmin edirəm ki, daha ağır tarih də hələ qabaqdadır. Baxın, buna görə mən istəyirəm ki, İlham Əliyev bu mesajları da işitsin ki, o daha sərt olun, daha qəddar olun, acımasız olun, çox tutun, çox əzin deyənlər sizi fəlakətə aparırlar, uçuruma aparırlar, gedər gəlməz olmayan yola aparırlar, o yolun bir xeyri yoxdur. Bizi də tutsanız, neçə nəfər isə öldürsəniz, siyasi məhbusların sayını artırsanız, o zaman Sudan yolu var, o zaman Əlcəzair yolu var. Biz sizə deyirik ki, mədəni şəkildə, millətimizə yaraşan şəkildə inkişaf eləyək, özümüz içdən dəyişək. Bax, söhbətin əvvəlində danışdıq. Avropa Birliyi ilə də saziş bizə kömək eləyəcək bu baxımdan. Niyə axı biz özümüz bir mədəni millət olaraq, heç olmasa düşmənlərimizlə uduzmamaq naminə onlarla rəqabətdə, onlar kimi bir sivil dəyişikliyi niyə həyata keçirməyək axı biz? Biz bunu sizə deyirik. Amma sizə həm də onu xatırladırıq ki, əgər bizim təklif elədiyimiz bu yolla getsəz, heç kimin burnu qanamadan, amma sonunda hakimiyyəti itirəcəksiniz. Bunu da deməli, indi sizi aldada bilmərik ki, demokratiya olacaq, gəlin keçin demokratiya, sonra xalq sizi seçəcək, seçməyəcəklər. Bunu sizə tam əminliklə deyirəm. Amma hakimiyyəti demokratik qaydada itirsəz, siz bütün bu dövrün avtoritar liderlərinin ən şanslısı olacaqsınız. Çünki seçki yolu ilə itirilməyən hakimiyyət daha betər üsullarla bitirilir və o zaman heç kimə fayda vermir. Bax, bunun mesajından söhbət gedir. Xalqımıza da buradan mesaj var. Nədir xalqımıza verilən mesaj? Siz heç zaman ruhdan düşməyin. Heç bir represiya azad olmaq istəyən bir xalqı durdura bilməz. Heç bir represiya. Baxın, məsələn, biz azad olanda 20 yanvarda balaca bir xalqıq, o zaman 8 milyon da deyildik, 7 milyondan biraz artıq idik. 149 nəfər ancaq 20 yanvar günü şəhid verdik, amma azad olduq. İndi bu günləri Sudan xalqı öz azadlığı üçün müəyyən ödəniş elədi, amma azad oldu. Azad olmaq üçün həmişə bir yol var. Əlbəttə biz demokratik yolu istəyirik. Amma bilin bunu. Bugün müxalifətinə rəhbərlik eləyən, sizin nisbətən daha çox tanıdığınız adamlar, onlar olmasalar da, hətta hamımız həbs olunsa belə, İndiki siyasi məhbusların sayı nəzəri cəhətdən eləyə bilməzlər bundan sonra. Amma nəzəri cəhətdən 2-3 dəfə artsa da, bu İlham Əliyevə ömürlük hakimiyyət vəd eləmir. Əziz həmvətənlər, ruhdan düşməyin. Bu hələ belə qalacaq, bunlara güc çatmaz, bunların bu qədər pulu var, bu qədər polisi var, bu qədər daxili qoşunu var, söhbətini çıxardın başınızdan. O devrilən diktatorların hamısının xüsusi xidmət orqanları da, daxili qoşunları da daha çox və daha qəddar idi. Xalqın qarşısında kimsə dura bilməz. Həmişə bir yol vardır. Əgər yüzlərlə xalq öz azadlığına mübarizə ilə qovuşa bilirsə, niyə kimsə bizə təlqin edir ki, Azərbaycan xalqı bu xalqların arasında elə ən zəifidir? Elə deyil. Mən bunu qəbul eləmirəm. Azərbaycan xalqı həm cəsurdur, həm mədənidir, həm də qətiyyətlidir. Biz indi hal-hazırda Azərbaycan hakimiyyətindən israrla haqqımızı demokratik qaydada tələb edirik. Amma onu da bilirik. Buna heç bir şübhəmiz yoxdur. Əgər bizim təklif elədiyimiz yol qəbul olunmasa, o zaman Azərbaycan xalqı günün birində meydanları özü dolduracaq. Bax, bugün, baxın, hər yerdə son bir həftənin ərzində Saysaz Sevinç xanım nə qədər yerdə kütləvi aksiyalar keçirilib. İnsanlar Cəllabad ayaq üstə, deməli Şəmkir ayaq üstə, Kürdəmir ayaq üstə, daha öncə Ağcabədi ayaq üstə, Bakıda neçə yerdə aksiyalar keçirilir. Niyə bilirsiniz ki, insanlar haqqını istəyir, haqlıdırlar, haqqını istəyirlər. İndi bir anlıq düşünün ki, onlar 4 rayonda yox, 40 rayonda olsa nə olacaq? Bütün Azərbaycan qalxsa nə olacaq? İnsanlar dinç şəkildə, mədəni şəkildə haqqını istəyir. Necə verməyəcəksiniz o haqqı insanlara? Ona görə də biz deyirik ki, indi bax, bütün bu baş verənlərdən nəticə çıxardıq. Onsuz əbədi hakimiyyət olmayacaq. Onsuz da xalqa qalib gəlmək olmayacaq. Bizim təklif elədiyimiz dinç yolu qəbul edin. Və o dinç demokratikləşmə yolu 20 aprel mitingindən keçir. 20 apreldə bizim mitingimizə mane olmayın.
Bəli, biz də xalq olaraq bir şeylər qazanacağıq bu mitinqi keçirsək. Amma siz də qazanacaqsınız. Siz demokratik yolu açılma getməklə, bunu sevməsəz də, istəməsəz də, xalqın təzyiqi ilə də olsa bu yola getməklə daha biz talihdən, daha pis sonluqdan qaçmış, uzaqlaşmış olacaqsınız. Ona görə də nə özünüzə, nə bu xalqa pislik eləyin. Bütün bu baş verənlərdən nəticə çıxardın. Ətrafda gözü çıxan qardaşlardan bir şeyləri öyrənmək lazımdır. Onların taleyini, o neqativ və faciəli taleyini təkrarlamaq olmaz. Bu xalqa da özünüzə də yazığınız gəlsin. Xoşgörlü olun. Və Azərbaycan xalqının dinc şəkildə, qanunlu yollarla, konstitusion yollarla haqqına qovuşmasına, sonunda seçki islahatı aparıb demokratik seçki ilə xalqın hakimiyyətinin formalaşmasına mane olmuyor.